Sen hansı kere? Aldan masa. He? Hansı kere? Bütün her birisi olmuş ha? Ha? Kabağa gir. Bir sen? Burada kiray kalsan sen? Neçə ildir burada yaşayırsan? 2017-ci ildir. Noyabr 20-ci təhvil olmuşam. 2018-ci martın 28-ci müqavilə bağlamışam. Bakıda. Hər bir çoxdur be. 2007-dən 2002-dən 2002-ci ildən neçənci ilə kimi? Burada qaldığın bu ünvan nədir? Ha bu ünvan. Sağlam zəfər küçəsi. Burada kiray yaşayırsan. Bəli. Aha. Pozyasan. Sağa pozyasan. Şəhid olur. Bu evdə kiray yaşayırsan sən? Bəli, bəli. Gəlin. Stop verin. Xoş gəlin. Gəlin. Dəfələrlə olmuşam. Gəl, oturacaq, gəşə söhbət edəcək. Tahir müəllimdir, dostumuzdur, Asif müəllimdir, Qarabağ veterandır. Çox gözəl. Mənim də tanıyacaq da yaxın ki. Çox gözəl mənim, sizlə dəfələrlə yazmışam da. Allah kömək olsun, mən sənin yanındayım. Allah sizdən razı olsun. Sol tərəf, gəlin, oturaq. Gəlin, oturaq, pazar. Bir dənə pazar yasaq. Sağ, xaric. O bir dənə rahat söhbətimizi eləyək. Rahat söhbətimizi eləyək, həm də sizə deyim nə var nəyə. Bayram müəllim, mənim sümür verəm yataq xəstəsi. 2002-ci ildən 2017-ci ilə qədər silahlı qüvvələrdə hərbi. Sən ailəlisən? 5 evladım, 3 evladım, həyat yoldaşım özüm. Uşaqlar haradadır? Buradadır. Həyat yoldaşının Naxçıvanlıdır. Yox, nə daxil var ki, deyəm? Aldan Suma kəndi, sənin üstündə qeydiyyatlar. Bəli, hamısı olur. Sonra pul alırsan. Bəli, mən alacağım 2 evladım. Sən şəxsiyyət vəsiqən alın, şəxsiyyət vəsiqə verilməni zəhmət olmasın. Bu mənim şəxsiyyət vəsiqə. Deməli, əziz dostlar, hal-hazırda gördüyünüz kimi Ağdamla məcburi köçkün Mahmudov, bax buradadır, İlqar. Bax görürsünüz, bu da onun qeydiyyatı, bax buradadır. Çay hazırlar. Buradadır, tələsmə, qardaş, tələsmə. Deməli, bu qardaşımızın məsələsi nədir? Özü, qardaş, özün haqqında bir qısa bir dənə məlumat verir. Mən eşitdiyim, yəni sizin mənə verdiyiniz məlumatı görə siz hal-hazırda xəstəsiniz. Bəli. Göz qabağında. Bəli. Bu neçə dənə övladın var? 3 övladım var. 3 dənə evladı var. Baba buradadır. Baba bu. İkisinə çörək pulu verir, birinə vermir. İnşallah onda indi Ağdam şəhər icra hakimiyyətinə də müraciət edəcəksin. İnşallah onlar da təkan versin. İndi burada məsələ nədir? Qardaşım, hərbiçi olmuşsa, neçənci ildə? 2002-ci ildən 2017-ci ilə qədər. Hansı hərbi xidmətdə, harda olmuşsa? 050 Şahbuz ön xətt Batabat istiqaməti, Ağdam 190. Siz də gizir olmuşsunuz. Gizir olmuşam. Gizir olmuşam. Sonra yenə də Naxçıvan, Cufa, Ordubad istiqaməti, Göygöl istiqaməti. 3 hissənin üstündə də aprel döyüşlərində də Ağdamda olmuşam. Bu da məcburi köçkün, yəni ki, statusu olaraq vəsiqəsidir. Bəli. Bu nədir? Bu əmək pensiyadır. Bu əlillikdir. Əlilliyə görə... Hərbi xidmət dövrü əlillik yazılıbdır. O elə bir sözdür ki, onun heç bir dövlət orqanında hansı məmura dilləndirirsən, heç belə yerindən tərpənmək yox ha. Tükü deyib, rəmin, deyir, çıx çöldə get işindən məşğul. Niyə? Niyəsini bilmək istəyirəm. Sən hərbi... Cənab Ali Başkomandarımız, hörmətli möhtərəm, çox hörmətli prezidentimiz İlham Əliyev cənablarına 2018-ci ildə dəfələrlə müraciətim var, hamısı kiftansılar buradadır. Axırıncı telegramam 4 dənə olubdur. Göndərirlər Suraxanı rayon icra hakimiyyətinə, Suraxanı rayon icra hakimiyyəti heç belə qəbul yox. Ha, bu qapını bir dəfə döyüb demədilər ki, sən kimsən, nə istəyirsən? İndi mən sən yarın qısa danışaq da çox da yorucu. Mən sən gördüyün həqiqətən də ağır durumda. Burada kirayə yaşayırsan. Bəli, nə qədər bura kirayə yaşayırsan? 240 manat. Devlət tərəfindən müqaviləm var, bayram mənim. Bu sənin müqavilə ev yiyəsinə, sənin aralığında olan müqavilədir. O burada, o ev yiyəsinə. Sənan Hüseynov məni dinləmədən bu vəziyyətində sənədləri tutmayıb gedir. Suraxanı rayonu icra hakimiyyətinin yanında sektorun üzvü məcburi köçkünlərdir. Özü də məcburi köçkündür, Kəlbəcərdəndir. Heç gözləmədiyim bir hərəkət edir. Sən hərbi hissədə, hərbi vəziyyətdə bir xəstəliyi tapmışsın. Bəli, bəli. Sol tərəfə əməliyyat olub, bu tərəfə 2017-ci ilin aprel ayı 22-sində implant qoyulub. 5-6-7-ci boyun fəqəri. Ağdamlan kəndidir sizə. Ağdam rayonu, Güllücə Sovetliyiniz Soma kəndi. Bu da sənin Dövlət Komitəsinə verdiyim... Bəli, cənab Röyüşənizə, cənablarına, sədrimizə verdiyim ərzədir, 5-ci ərzədir.
5 dəfə qəbul edibsiz. Qəbul etmir. 5 dənə ərizəm var. 2017-ci 18-ci ilin avqust ayının 10-unda müraciət elədim. 3 ərizəm, 4 ərizəm. Nə ilə bağlı müraciət elədin? Evlə bağlı. Müvəqqəti evlə təmin olunmalı. Bəli, bəli, bəli. 3 dənə uşağım var. Bəli, bəli. Yoldaşındır, sənin 5 nəfərsən. Müvəqqəti evlə təmin olunmalı bağlı. Yəni aldığım məvacibatla bağlı mənim üzr istəyirəm. Hal-hazırdakı durumumla yemək içməyimi təmin edirəm. Nə qədər pensiya alırsan? Pensiya 437 manat. 240 manat bura verirsən, onun da kommunalla bir 50-60 manat da bura gəlir. Ayda 55 manat kommunal ödəyir. Kommunal da 300 manat. Bəli. 300 manat, 140. 120 manat da çörək pulu alıram. Ağdam rayon icra hakimiyyətinin maliyyə xidmət rəisi var Hüsaməddin mənim. Mənə uzanırsan, rahat uzan sən. Sən gəl uzan, uzan. Sən rahat uzan. Uza bilmirəm. Kömək edin sənə, uzan, uzan. Yox, dəyək, nəziyyət çəkmə qurbanıqdır. Ardam rayon icra hakimiyyətində maliyyə xidmət rəisi var Hüsaməddin. Birbaşa buradan təşəkkür edirəm Azərbaycan Respublikasının Maliyyə Naziri Samir Şərifov cənablarına ki, Allah Respublikada, Respublikada Allaha and olsun tək yeganə qurumdur ki, bir zəngə hər şeyi həll edirəm. Allah kömək olsun. Ona dərin təşəkkürümü bildirirəm, baş əyirəm o insanın qarşısında. Allah var etsin. Var etsin. Allah var etsin. Allah cənab prezidentimizin yanında sədaqətli nazirlərimizi sədirlərimiz olsun. Çox sağ olun. Minnətdaram. Çox sağ olun. Öfrən sənin əlindən. Yenə deyirəm, mən sizin əlindən öfrən. Çox sağ olun. Sən bizim qeydətli qardaşımızsın. Olanı deyim. Sosial Əmək Müdafiə Nazirliyindən mənə gələn cavab məktubu oradadır. Yəni stolun üzərində. İndi məcburi köçür dövlət komitəsinə sənə deyirlər ki, eviniz var. Hə? Evim var. Evdə verilib dərzədə qeyd eləmişəm 5 nəfərə. Rəhmətli yatan mərdim. Bacım Mahmudova Rahilə Səhliyalı qızı, qardaşım Mahmudov Şəfa Səhliyalı oğlu, qardaşımın oğlu Mahmudov Şəfa. Neçə otaqlı evdir o? O 3 otaqlı. İndi bu dəqiqə o evdə kim yaşayır? Bu dəqiqə hal-hazırda evdə qardaşım yaşayır. Bacım köçüb, atam rəhmət eləsin. Allah rəhmət eləsin. Əzizlərim. Sənin qardaşın şəhid olur? Bəli. Harda şəhid olur? Ağdam rayonu Abdulgulaqlı kəndində 1992-ci ildə. Fatih mən oradan qardaşımın şəkillərini gətirir. Komandiri də olubdur. 50 nömrəli məktəbdə özünü müdafiə batalyonunda. Sənə indi axır nə deyildi? Bax, sən... Mənə heç kim heç nə demir, Bayram müəllim. Bura heç olmasa bir komissiya deyil. Heç kim gəlməyib bura. Sektor müdürü onu deyildim. Suraxanın arası... 5 dənə müraciətə heç bir cavab verilmirsən. Evlər evin var. Heç nə, heç nə, heç evdə var demirlər. Heç qapını döyən yoxdur. Suraxanın arası sektor müdürü, Qaşqıdonu sektor müdürü Əkbər müəllim. Naxçıvan Muxtar Respublikasının Şərur rayonundandır. Nə olsun ki, hamı həyat yoldaşımdan Naxçıvanlıdır. Hamımız Azərbaycanlı. Sağ olun. Naxçıvanlara salamlar. Öpürəm Naxçıvanlar. Əkbər müəllimə deyirəm ki, avqust ayında müraciət eləmişəm. Sənan Hüseynovdan mənə məktub gəlib. Qardaşındır rəhmətli şəhid oğlum. Şəhidli statusu var. Bəli, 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 bəli. Bəli. İndi sən burada gəb edək, belə edək gə. Əkbər müəllim üzr istəyirəm, sözümü kəsməyin. Qoyun axıra. Əkbər müəllim mənə deyir ki, Suraxanın sektor müdürü. Deyirəm, cavabımı ver də sənə göndəriblər. Sənə Hüseynovdan mənə məktub gəlib ki, Əkbərə göstəriş verir, cavab veriləcək sizə, köməkli olunacaq. Əkbər müəllimə deyirsən, məndən cavab istəyirsən, dayan onda mən səni yazdığım o siyahı var, o siyahdan adını çıxardaram, sağa cavabı verirəm. Mən nə gündəyim ki, mənə hədəliyim. Sənə kimi, sənə mənim bizim qardaşlarım Azərbaycan dövləti var. Cənab prezident Ali Başkomandan. Mən Cənab Ali Başkomandanın qəlbə bir könüldə, min könüldə sevirəm. Var o. Mən onu hər zaman əmrindəyəm. Bu vəziyyətimdə də onun əmrindəyəm. Var hər zaman da hazıram. Buyur, qaçqınları və məcburi köçkünlərini işləyəcək Dövlət Komitəsinin sədri Rövşən Şükürov Rzayevin müraciətini elə. Cənab sədrə qurban olum. Aynı qurban niyə olursan? Ha ki, sən vətənin qeyrətdə olursan, heç kimə qurban oldu. 22-si yanvar 2019-cu ildə cənab sədrin qəbulunda olmuşam. Cənab sədr, sizin qəbulunuzda yanvar 22-sində oldum 2019-da. Mənə dediniz ki, gedin, sizlə əlaqə saxlanılacaq, bura gəlmə, bu vəziyyətdə xəstə adamsın, get, narahat olma. Hələ də məndən heç kim əlaqə saxlanmıyor. Dediniz, mənə səni şəxsən nəzarətə götürürəm. 2018-ci ilin sentyabr ayında regional şöbənin rəisi Emin müəllim mənə bildirdi ki, Mahmudov Vilqar, siz cənab sədrin nəzarətindəsiniz. Mən o sualı orada sizə verəcəkdim, vaxt azlığından dediniz ki, get, narahat olma. Mən ölkə başçımızdan, birinci vitse prezident Mehriban xanım Əliyevadan, Rövşən Rzayev cənablarından kömək istəyirəm. Xahiş edirəm, Allaha xatir bir kömək eləsinlər. Heç olmasa o aldığım pulundan sağlamlığıma görə bir loxma çörək yiyə bilək. İki evladım hal-hazırda öz biliyinə, öz savadına, oxuduğuna görə iki qız evladım zənginliyini imtihan verib, 360 bal biri, 400 bal biri. Allah, maşallah, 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 maşallah.
Bir evladım var hazırda burada 278 sayılı orta məktəbdə üzr istəyirəm oğul evladım balacadır məktəbə hazırlığa. Burada qeyd yatdı. Özümüz Suraxar dayı 24 sayılı Birləşmiş Şəhər Xəstəxanası fərqatı qeyd yatdı. Xəstəliyim nədir? Xəstəliyimi evladlarımın gələcəyinə görə deyim lazımdır. Ehtiyac yoxdur. Onu bilən adamlar bilir nə xəstəliyi. Bilənlər bilir ki, həqiqətən bunun xəstəliyi respublikada heç xəstəliyi yoxdur. Öpürəm, əlindən öpürəm, buradan bir daha da qasqın və məcburi köçkünlərin işləri dövlət komitəsinə, Azərbaycan Respublikasının qeydətdə olanlarına, Azərbaycan... Mən üzr istəyirəm. Buyur. Mən cənab prezidentimizdən, ölkə başlığımızdan çox razıyam. Mənə kümələlik eləyənlər sağ olsun, eləyiblər də razıyam. Ancaq bugünkü günü müraciət eləyəndə mənə çox təsir edir birincisi ki, Əmək və Əhalinin Sosial Müdafiə Nazirliyindən niyə mənə deyirlər ki, sən şəhid qardaşı sayılmırsan? O hissi mən yaşamışam. Sən hərbiçisən, sən hərbiçisə də olmamısan belə. Bəli. Neçəci ilə təxliş olmuşsan? 2017-ci ilin noyabr ayının 21-də əmrim buradadır. Hərbi komissarlığın verdiyi arayış buradadır. Bu da hərbi hissədən təxliş olunmağın barədə əmrdir. Xəstəliklə bağlı. Bəli. Hı-hı. 2002-də 2017-ci ilin noyabr ayında 15 il hərbi hissədə olmuşam. 15 il 4 ay təmiz hərbi hissədə. Bir də adını familiyanı deyən qardaş. Mahmudov İlqar Səhriyalı. Ardan? Ağdam rayonu Gülüzə Sovetliyinin sonuna kimi. Ağdam rayonu icra hakimiyyətindən də dəstək gözləyirik. O icra başçısı Vaqif Hüseynov cənablarına da müraciət edirəm. Çox sağ olsun. Təzə icra başçısı seçilibdir. Raqib müəllim demək lazımdır. Öyle adamı dili gəlmir. Mənim mərhum atam şəhid atasın qolundan tutur, icra hakimiyyətindən çölə tullatdıran olmuşdu. Sağ olsun ölkə başçımız, onun elədiklərin layiqin də qiymətləndirdi. Allah var eləsin, Allah dövlətimizi qorusun, Allah sənin kimi qardaşları canını sağ eləsin, mənim, tezinə mənə, yeni mənzilində sən. Zeydar müəllim mənə dedi ki, dekabrın 4-də, Eldar Zeynalovun qəbulunu olacağım aparaq. Danışdıqlarımın hamısını danışdım, sənədləri göstərdim, dedi narahat olma. Yanvarın, dekabrın 25-də, yanvarın 5-də uzaqlaşdı. Sənə Sumqayıtda yerləşdirəcək. 22-sində getdim, heç özün ondan qoymadı, başladı. Vaxtı yoxdur də, qapıdan girirsən, pencərədən çıxırsan. Vaxtı yoxdur də, neyliyək? Neyliyək? İnşallah hamısı yeni komissiya, yeni. Cənab sədrin qəbulunda. Ora sizi kim bir adam lazımdır? Allaha and olsun, uyarlığı göstərməyə. Sizi ora qoymazlar. Çünki oradakı şəxsi mənafiyyələri siz qoymayacaqsınız. İnşallah dövlətimiz var. Eldar müəllim, cənab prezident var, görəcəklər. Dövlətimiz tərəfindən sağ kompensasiya ödənilirsə, sənə ev verməyəcəyim. Sumqayıtdan ev verdiyi adamların... Onların evi deyil, dövlətimizin rəhbərliyi yaratmışlar. Altısına yedisin elə kompensasiya Sumqayıtda yataqxanada yananda 2015-16-14-cü ildə. Kompensasiya ödənilənlərə pul ödədilər, 90 min ödənilənlərə, 50 min ödənilənlərə nəfər oldu ev verdin, ayırlar mənim. Bəs mənə vermirsən. Mən hərbi qulluqçuydum, ailə üzvlərim haradasa qeydiyyatda olmalıdır, havada olası deyil ki. Nə olsun ki, indi belə çıxır ki, 3 otaqlı evdə 2 qız evladı mənimdir, 1 oğul mənimdir, 1 həyat yoldaşı, oğul qardaşımındır. Mərhum atam da yaşamasa ailəm özüm, 3 otaqlı evdə. Siz nə təsəvvür edin, yaşamaq olar mı bayramda? Mümkün deyil, o qardaşınkidir. O qardaşınkidir. Qardaşım, mənim bildi, bu işi bilmişəm 2018-ci ilin yanvar ayında Suraxan rayonu sektorda müraciət edəndə bilmişəm ki, mənim adım orada gedir. Onu da Ağdam rayon JK-i, bir də Baharı qəsəbəsi ərazi nümayəndəsinin sədri Qorxmaz müəllim mənə dedi ki, rəhmətli yatan şəhid atası idi, gəldi dedi ki, işığın limitinə görə mənim bu oğlum uşağını adlarını sal bura, işığımıza vaxtı limit verilir axı, limit verilsin. Bax, indi Bayram müəllim, o limit bizim başımıza oynasır, biz sürünürük, yaşamırıq. Biz varıq, dövlətimiz var, Allah sürünürük. Dövlətimizin rəhbəri var. Allahım saxı sürünürük. Kompensasiya alan adamlara ev verirlər. Amma mənə vermirlər. Sənə də verəcəklər. Eşidirsiniz nə deyir? Mən demirəm, ha, bizim hərbiçimiz deyil. Bax, bu vəziyyətdə. Allaha şükür, 4 dənəm qəsəbə köçürdübdü mənə söz verəndən sonra. Hələ birinə görə bu evə zəhkər. Mənə zəhkər. 5 dəfədən müraciət eləmişsin. 5-ci ərzəm odur. Xarış edəm onu götürəsiniz, Bayram müəllim. Mən babını götürürəm, babını. Orada tarixi yazmışam, onun üstündən xətt çəkib, verir, o deyil. Bunu götürürəm, budur. Birinci günləri şəxsəmdən bunu girib, qaçqınlar komitəsinə yenidən mən verəcəm. Bax, bunu götürdüm, bax, bu kişinin. Bax, götürdüm. Ala, qardaş. Ala, ver indi mənə. Çox sağ ol. Mən indi aparıb çatdıracam. Bax, bunu, birinci gün.
Birinci gün mahv orada olur. Müraciəti Nazirlər Kabinetinədir. Hörmətli Nazirlər Kabinetinə ki, yəni qərar qəbul olunubsa hamımız razıyıq. Ancaq mənim qardaşımın şəhid olmalıdır. Mən haradasa deyən, deməyə hüququ çatmıyorum. Niyə çatmıyorum? Özün də temmoni hərbiçisin. Heç baxan da yoxdur. İnşallah hər şey yaxşı olacaq. Səbirli olaq. Respublikada Sənan Hüseynov kimi, Sənan Hüseynov kimi insanlıqdan haqqı olmayan xəbər olunan bu vəziyyətini də məni gördü. Sənədləri tulladı, son ses dinləmədi mənə dolu. Harada? Qaşqınqonda 20 yanvarda. Röşən müəllimdə qəbulunda olmuşsan. Yanvarın 22-si kimi götürdü nəzarətə. Bəli, götürdü nəzarətə. Ancaq regional şöbənin rəisi Emin müəllim mənə dedi ki, sentyabr ayında cənab sədir götürdü nəzarətə. Mən sual vermək istəyirəm ki, cənab sədir, mənə 8 ay bundan qabaq dedilər siz nəzarətə götürürsünüz. Ondan sonra Qobu Park köçürülüb, ondan sonra Qaradağ köçürülüb, Ümid köçürülüb, Sumqayıt köçürülüb. Necə oldu məni şeyə götürdünüz nəzarətə? İndiki günə qədər mənə bir əlavə saxlayan olmadı. Aparatın rəhbəri Eldar Zeynalov verir, deyirlər, deyir, məndən başqa burada heç kim verə bilməz. Eldar Zeynalov mənə dedi ki, sənə ev verirəm. Sonra da Eldar Zeynalov dedi ki, mən müsahibə verirəm, gedirəm televiziyadan, gələm. Gələm var, müsahibə, indi bir günlərdə bizə müsahibə verəcək, bizim də suallarınız var. Sağ olun, əziz dostlar. Bir əziz qardaşımızın ərzəsini götürdü. Yox, haşədən bir istəkən çay işləyəm. İçəcəyik, içəcəyik, içəcəyik. Narahat olma, narahat olma. Çay da içəcəyik, 5-10 dəqiqədə qəşək Qarabağdan bir dərtləşəcəyik. Biraz Qarabağdan qayda. Allah səni var eləsin. Heç nə, birinci heç nə istəmirəm, heç heç nə verməsinlər. İmkandır mı ki, bugün sabah göstəriş birisində gedən döyüşən torpağımıza alın. Allah sənin köməyin olsun. Torpağımıza alın. Qardaşımın qanını alaram, heç olmasa. Qismət olmalı. Neyiniyim, Allaha qurban olum. Gəldim, bu bəla tutdu məni. Buradan boyun fəqərələrim, əməliyyat olundu. Sümüyü çıxarıldı. Aprelin 17-sində, 2017-ci ildə 22-sində. Nevrocərrahiyyədə. Dəmir qoyuldu. Sinir sistemlərindən əziyyət çəkirəm. Həssiz dərəcədə. Allah köməyin olsun, qardaş. Allah sənin köməyin olsun. Sənan Hüseynov mənə deyir ki, səni bura qeydiyyata almaq üçün Bayram müəllim onu da göstərmə bilsinə. Deyir gərək ki, ev sahibi müqaviləni ləğv eləyə. Sənə məcburi ki, çünki orada yerləşməyə notariusdan mənə sənət verə. Ev sahibi deyir ki, mən 50-60 min verib ev almışam. Qardaş, onu sağ verəsi döyünəmiş təmən. Düz yerdə. Neyəsi ki? Mən də getdim oraya, dedim ki, Sənan Hüseynovun köməkçisi var, Cavid. Dedim, Cavid, hanı Sənan müəllim? Dedi, yoxdur. Dedim, Cavid. Ev sahibi kömək eləsində görürsən səni yola verir. Belə sər mədəni desək. Dedim, siz yola verirsiniz, o yox. O eləmir, sən elə. Ev sahibi eləmir, sən elə. O kağızı sən verir, Cavid müəllim. Sənan Hüseynov versin, Allah şükür. Bütün Pəpə deyəndən, Məmə deyəndən, sülaləsinin hamısının lüks yerləşdirib, birinin evinə yerləşsin, siyahı alsın məni də. Nə olar ki? Müvəkkəti verirsinizlər, amma onu bizə verir bilmirsiniz. Onu ölkəmiz verir, onu cənab prezidentimiz verir, onu birinci vitse prezidentimiz Mehriban xanım Əliyeva verir. Siz vermirsiniz siz cibimizə. Siz cibimizdən versəniz, siz adamı dinləyərsiniz. Qəbul edəndə dinləyərsiniz, durub çıxıb getməzsən. Allah köməyin olsun. Telefon nömrədinə? 070-501-84-96. Bu ünvan nədir? Yaşa, kira yaşadığın ünvan. Sürəxanı rayonu, Yeni Günəşli qəsəbəsi, Samir Zəfərov küçəsi, V masivi, bina 19, mənzil 92. Ağdam rayonuna? Ağdam rayonu, Gülüzə Sovetliyiniz, Suma kəndi. Adın, familiyanı bilir. Mahmudov, Vilqar Səhliyalov. Oldu, təşəkkür. Sağ olun, bu qardaşımızın yanındayım. Bu üzə oturmuşam, bu ikinin yanında. Allah köməyin olsun, inşallah yüksək səviyyədə də. Qasqın və məcburi köçkünlərin işləyəcək Dövlət Komitəsinin sədri Rövşən Şükürovlu Zayev məcburi köçkün Dövlət Komitəsində Qarabağlı, bax, döyüşən, bax, bu vəziyyətdə olan insanları təkan verəcək, dəstək verəcək, bax, bu ərzəmizdə götürəcək bizdən. Bax, mən götürdüm bu kişilər, gətirib verəcəm. Həqiqətən də bu ailənin durumu pisdir, bunun kimi ailələr çoxdur. O qapıdan girib pəncərədən çıxan, pəncərədən girib qapıda çıxanlara da biraz dur demək lazımdır. Var olun, sağ olun, yaşasın Azərbaycan dövləti. Amin, yaşasın cənab prezident İlham Heydərov Əliyevin siyasi kursu. Siyasi kursda olan dərimizi bizə göstərdiyi yol. Haqq ədalət yolu. Bizdə rahat yatıb, rahat durun. Bəli, dövlət, bəli, var olsun. Azərbaycan dövlətinə burada xüsusi var olsun deyirik. Biz məcburi köçkünləri yaradırlar şəraitə görə. Var olun.